Salam əziz və hörmətli həmvətənlər, əziz azərbaycanlılar, mənim həm nəfəslərim, həm şəhərlərim, həm vilayətlərim necəsiz? Xoş gördük sizi. Sevinirəm və minnətdaram Allaha və Əhməd bəy Obalıya ki, bu imkanı mənə yaradıblar Günaz TV vasitəsilə sizlərin evlərinizə qonaq gəlmişəm. Dostlarımız Tehrandan çox gilayə edirdilər ki, İnsaf Əli bizə salam vermir. İnsaf Əli Tehranda heç. Tamam Farsistanda oturan, Tehran ki Azərbaycan şəhəridir, Tehranda oturanlardan əlavə tamam Farsistanda oturan Azərbaycanlılar da bizim qan qardaşımız, din qardaşımız, dil qardaşımızdırlar və hamısına səlam ərz edəcəm. Ümid edirəm, hər yerdə vardılar, halları yaxşı olsun, günlərindən yaxşı gəlsin. Bir ayrı cuma günüdür və mən sizin xidmətinizdəyəm, ümid edirəm ki, eləyə bilək. Bir yaxçı bəhs eləyək, bəlkə, nə deyirlər, faydalı olur. Bu bəhslər, əziz həmvətənlər, əziz bacılar, qardaşlar, həm dünyamıza yaxçıdır, həm ağibətimizə. Həm dünyamızı abad elər, həm də ahirətimizi abad elər. İnsanlar yalan inancla ölürsələr nə olar? Yaşamaqları ki, bərbaddır, çünki yalan bir şeyə asılıblar. Bir nağıl var, deyir ki, bu yadımdan çıxıb girmişəm bəhs elə. Bugünkü mevzumuzda olacaqdır, geçən həftəkinin davamıdır. Farsla Türkün savaşı dində də davam edir. Mevzumuz davam edir. Amma gəldik bir nağla. Deyirlər ki, Həzrəti İbrahim əleyhissalam Balkanı götürür, gedir Butxaniyə. Butxanada olan butların hamısını başda nə yağa kəsir, sındırır, tökür yerə. İndi ağaçdan olsun, dəmirdən olsun, daşdan olsun, xurmada, hər nədən düzəlmişdir də o Allah. Sonra dəhrəni, balkanı qoyur, böyük butun qucağına gedir. Sabah bu adamlar ki, inanıblar öz əlləri ilə düzəltdikləri daşlar, mücəssəmələr, dəmirlər, hətta yeməli Allahlar, onların Allahlarıdırlar, gəlirlər, görürlər, eyvay olsun, ziyarətgah, tamam Allahlar qətliam olubdur. Amma balta böyük Allahın qucağındadır. Böyük Allah deyəndə ona da bir tayfa inanırmış, amma çox yekə düzəltmişmişlər, ona görə böyük Allah deyirmişlər, yoxsa o Allahların hamısı ilə bir səviyyədə Allah imişlər. Bu da Yunandan gəlinmə bir inancıdır, bilirsiniz. Yunanda da Allahlar yəni çoxdular, amma hər cinsin, hər növun da özünə görə bir Allahı var. Məsələn, qadın Allahı, ya xanım Allahı, kişi Allahı ilə fərqlidir, erkək Allahı ilə fərqlidir. Gözəllik Allahı, su Allahı, nə bilim, dil Allahı, din, hərəsi bir Allah düzəltmişdilər də. Bu Allahlarda da, məsələn, siz sizə mərativ indi, nəcəkdir, mən bilmirəm, hər halda o cür bir sistem var imiş. Qədim Yunandan gəlibdir və demək olar ki, hətta bir Allahlıq da Yunandan kökü tutur. Necə ki, fəlsəfənin də kökü Yunandan gəlir. Ərz eləyin xidmətinizə gedirlər millət, bunu kimsindir bu Allahları, dəhrəni, balçanı da qoyubdur böyük Allahın uzağına? Heç kəs bunu sındırmaz. Bu şəhərdə bir terrorist var, bugünkü dilindən desək. Bir namərd var, o da İbrahimdir. Gedin İbrahimi gətirir. Gedirlər İbrahimi tuturlar, gətirirsən ələnə xiyabanlarda, kitələrdə, bazarda bizim Allahlarımızla müxalifət edirsən. Bu Allahları niyə sındırmışsın? Deyir ki, haradan bilirsiniz, mən sındırmışam. Bəlkə də inkar edir. Əlbəttə, əgər inkar eləsə, peyğəmbər ola bilməz, çünki onda yalancı olar. Əgər deysə ki, yox, mən sındırmamışam, Fars kitablarında belə yazırdılar mənim yadıma gələn. Yəni ki, peyğəmbər yalan danışır. Peyğəmbər ki, yalan danışdı, məsum deyil. Biz şiələrdə peyğəmbər, heç kəs məsum deyil. Bizim baxışımızda, Türk, Azərbaycan türkü baxışında. Dünyada heç kim məsum deyil. Fars baxışında 14 məsum var.
Niyə bu 14 adam məsumdur, o birisi peyğəmbərlər məsum deyillər? Heç kəs buna cavab vermir. Niyə İbrahim peyğəmbər məsum deyil? Heç kəs buna cavab vermir. Heç kəs cavab vermir ki, Həzrəti Məhəmməd 2 dənə kəlmə sözünə bu dini gətiribdi insanların hamısına deyibdi ki, bu dini qəbul eləsəz, bu 2 kəlməni deyəcəksiniz, olacaqsınız müsəlman. Bu 2 kəlmədən sonra baxın, nə oruç qılmağı deyibdi, nə oruç tutmağı deyibdi, nə namaz qılmağı deyibdi, nə xums verməyi deyibdi, nə cəhad eləməyi deyibdi. Heç birisi müsəlmanlığın əsli deyil. Heç birisinə getməsən müsəlmançılıqdan çıxmazsan, heç birisinin orucu, namazı tutmasan, qılmasan müsəlmançılıqdan çıxmazsan. 2 kəlmə, onların hamısını eləyəsən müsəlman olmazsan, illa 2 dənə kəlməni gərək deyəsən. Əşhədü ən la ilahə illəllah, əşhədü ənə Məhəmmədən Rəsulullah. İndi mən də müsəlman olum. Hər kəs bu 2 kəlməni, hətta şuxluqla da desə müsəlman olur. Yaxdır. İndi bu bizim dinimizdə Məhəmməd gəlir. O zamanda Allah tərəfində məmurdur deyir ki, bu 2 kəlməni deyil. Bir şəhadət gətirin ki, Allahdan sonra heç Allah yoxdur, bir Allah var, Allah o Allahdan sonra heç kəs yoxdur. Heç Allah yoxdur. Bir də qəbul edin ki, mən də Allahın göndərilmişiyəm. Bu Məhəmməd o yekalatda Quranda niyə qorxub bir dəfə özünə deyə ki, mən məsumam, mənim qızım məsumdur, mənim damadım Əli məsumdur və Əli ilə qızımın uşaqları da məsumdular. Bir adam ki, heç müsəlman olmayanda, heç bir dənə də tərəfdarı olmayanda deyir ki, sizin Allahlarınız botdular, bu adam qorxmaz gələ deyə ki, mənim evladım, özüm məsumam. Niyə Quranda bir dəfə deməyib ki, mən məsumam? Çünki hamı bilirdi, Məhəmməd məsum ola bilməz o əsrdə. Uşaqlıqdan yekəlmişdi, görmüşlər, hamı tanıyırdı. Yalan demamaq bir şeydir, məsum olmaq bir ayrı bir şeydir. Mümkün bir nəfər, məsələn, əstəğfurullah, araq içə, biri ondan soruşar ki, araq içmişsə deyə, ha, içmişəm. Yalan danışmadı, amma məsum da deyil. Günahı eləyibdir. Məsələn, farslar çalışırlar, bizə verdikləri tarixdə deyərlər ki, Həzrəti Məhəmmədin dədələri də, babaları da hamısı gərək müsəlman olar. Müsəlman olmasalar, heç olmasa qəlbilərində gərək müsəlman olurlar. Yəni, yalan tarix cürgürlər də istəyirlər ki, bu adama deyələr məsum. Həzrəti Məhəmmədin babası, babaları, familiyaları, hamısı demək olar ki, o zaman Botxananın Kəbə ki, orada hər qovmi qəbilə öz Allahın qurudu, onun rəisi idi. Onun kilitdarı idi. O Kəbənin kilitçisi idi. Yəni, oranın rəsmi, əgər Oqaf idarəsi olsa, yax, orada Oqafın idi, oranın rəsmən Oqafının rəisi idi. Yəni, Allahsızların, ya botpərəslərin Allahlarının evlərinin saxlayan məmuru idi. Bir adamın çörəyi botxanadan gəlirdi. Onu da yedirdirdi Məhəmmədə. Bu məsum ola bilməz. Biz şiə, Türk şiəsində imamlara çox böyük, peyğəmbərə çox böyük ehtiramımız var. Bu ehtiram o qədərdir ki, Türk hakimiyyəti rəsmiyyətlə imperatorluq qurandan sonra şiə adına imamların adın çevrəndə salavat çevirmək 3 dəfə vacib olur. Ayağa qalxıb onlara görə ehtiram. Tamam adların hamısı, diqqət buyursaq, 2 dənəlidir. Yəni, hamısında imam adı, peyğəmbər adı var. Bu bizim məhəbbətimizi görsədir. Amma bu görsətmir ki, biz onları məsum bilirdik. Tarixdə də heç kəs onları məsum bilməyirdik. Bu, farsların Səfəvi dövründə farsların Səfəvi dərbarında girib, alim paltarında din adına istədikləri sasaniliği rəvac verməklarıdır. Necə ki, bilirsiniz, məsələn,
İmam Hüseyin'in zamanında evvelen İmam Hüseyin babası öləndə, Hazreti Muhammed öləndə çox çıxılır. Çox çıxılır. Əlliş yaşında ölübdür. İmam Hüseyin 52-53 yaşında ölübdür. Şəhid olubdur. Çox çıxılı idi. Sonra bu farslar bir nağıl yazıblar ki, bir İranla savaşırlar ərəblər, orada Yəzdgürdün qızı, Yəzdgürdün qızı əsir olur. Bu qız da Allah buna bir məxsus bir şey vermişdi. Hər gecə ona şəb-i zəfaf olardı, gərdə gecəsi olardı və səhəri gene də qız olardı. Bu nə cür hamilə olar, nə cür olar? Və istəyirlər İmam Səccadın nənəsi ona bağlı gələr. İmam Səccadın nənəsi oradandı. İranlı qanı vardı. Yəni belə bir şey yox tarixdə. Yəzdigurdun savaşı neçə illər çəkibdi. Və əgər Yəzdigurdun qızı tutulsaydı, tarixdə böyük bir ya ailəsi tutulsaydı, tarixdə ərəblər bunu çox böyük şəkildə yazıb saxlardılar. Belə bir şey yoxdur. Amma farslar çalışıblar ki, gətirərlər, bunu qabaqlayırlar Sasaniyə, deyərlər ki, Sasani qanı qatışdığı üçün biz Şiiyyük. Məhəmmədin evlatlarının qanına qatışdığı üçün biz Şiiyyük. Yəni, bir tərəfdən Sasani qanı var, deyirlər, yəni İranlı Fars qanı var, bir tərəfdən də Məhəmməd qanı, bir tərəfdən Allah tərəfindən gəlib, bir tərəfdən Şah tərəfindən gəlib, ona görə fərdi huması var. Fərli izəlisi var, nə mənəsi var. Yəni, özlərinə görə bir tarix düzəldirlər. Hamısı yalan. İndi fərz buyurun ki, necə Həzrəti İbrahim orada botxanada əgər desə ki, yox, mən sındırmamışam, yalancı olar, yalancı olsa peyğəmbərlikdən çıxar. Farslar yazdığına əsasən İbrahim orada deyir, yox, mən sındırmamışam, o sındırıb deyir. Ondan soruşun. Deyirlər, o cavab verə bilməz ki, o ağaçdandır, ya dəmirdəndir, ya daşdandır, biləxərə hər nədəndir, düzətmiş, qoymuş ora. Deyir, bəs bir şeyi ki, siz düzətmişsiniz, danışa da bilməz, niyə ona ibadət edirsiniz? İndi o insanlar ki, o botxanada olan Allahlara inanmışlar, onların bu dünyaları əbəsdir. Çünki başda nə yaxa bir şeyə inanıblar, onun əsasında yaşayıblar ki, yalanmış. O dünyaları da bu dünyadan pisdir. Demişik bunu bir ayrı bəhsdə ki, dünyada nə əkərsən, ahirətdə onu biçərsən. Olmaz arpa əkəsən, qarğıdalı götürəsən. Olmaz alma ağacı əkəsən, üzüm ağacı dərə, üzüm ağacından, ondan üzüm dərəsən. Olmaz, olmaz. Hər şeyin özünün barı vardır. Bu dünyada nə əkərsən, o dünyada onu biçərsən. Bunun üçün bu dünyada yalanla yaşamaq, yalan bir tarixlə yaşamaq, o birisi dünyanı da uduzmaqdır. Bu dünyada uduzuruq. Onun üçün bu bəhslər Günas TV-də ya digər dostlarımız edirlər hər yerdə çox mühümdür. Bunlar bizim həm dünyamıza, görüşümüzü əvəz edir, özümüzü tanıyırıq, geçəcəyimizi tanıyırıq, gələcəyimizi bilirik ki, necə düzətməliyik. Və o birisi dünyamıza da doğru bir şey ilə gedirik. Əkir münkər gəlsə, ya Allah sirattan geçəndə soruşsa ki, neynədiz, tərazızda nə var, heç olmasa deyərək, doğrunu bildik. Yalanlardan uzaqlaşdıq. Farslar bizə bir yalan tarixi öyrədirlər. Bunu təəssüflə din sahəsində də çəkiblər. İbadət şəklində də görsədiblər və keçən yüzyılda hər halda Allah rəhmət eləsin mərhum bu ayətullahlara ki, dinə çalışıblar xidmət edirlər. Amma onların vasitəsilə də Azərbaycanlılara da bu yalanları inandırır. Türklərə də bu yalanları inandırıblar və təəssüf olsun ki, bu yalanlar əsasında biz həm dinimizi uduzmuşuq, həm tariximizi, həm dilimizi uduzmuşuq. Yəni, bir sahədə uduzmamışıq. Bizim dostlarımız huviyyətimizi bir şeydə görsələr,
iştibah edirlər. Bizim hüviyyətimiz millətimizin hüviyyətindən ibarətdir. Bizim hüviyyətimiz tək bir insanın, bir hizbin, bir təşkilatın hüviyyəti deyil. Millət hüviyyəti heç təşkilatın hüviyyəti ilə bir gələ bilməz. Bir təşkilatın hüviyyəti hər nə olur olsun, amma bir millətin içində hər cürə dinli, baxışlı, dinli insanlar var. Onların hamısına hörmət qoymalı və onların hamısının nəzərlərini. Mümkündür, heç birisinə inanmayaq. Bunun üçün adam sekular olur. Yəni, sekular olanda demir ki, mən ziddi dinəm, dinlərinə müxalifəm, dinlərin hamısı yalandır, hər kəs bunlara ibadət edir, tutun bunları, vurun, döyün, salın zindana. Hər kəs bunu deyir, din ziddidir. Sekular adamdır ki, deyir, ağa, hər kəsənin dini və inancı özünə. Bu dini və inancı cəmiyyətə gətirib siyasətdə dixalət verməsin. Bu din baxışı ilə gəlib cəmiyyətə, məsələn deyirəm, sünnilərlə alver deməsin eləmirəm. Bunlar birlikdə bir şeylərdir ki, çox ciddi biz bunlara baxmalıyıq və bunları bilməliyik. Çünki bizim hər halda millətimizin bir çoxu din ilə yaşayır. Və bu dinə inancıları var. Amma farslıq dinçiliği necə bizim dinçiliğimizdən azərbaycançılıq din şuuru ilə savaşır? Diqqət buyurun, elə bu gündəki günlərdən misal vurur. Dünən Təbrizdə müxtəlif şəhərlərdən sipah pasdaran neçə gün Nardanan məsələsi 2 həftədən çox olar. Orada İran tərəfdarları, Fars məsləkli şiələr, Fars məsləkli şiələr Nardananda çıxdılar xiyabana və silahla öz qardaşların, öz qan qardaşların, din qardaşların və dil qardaşların qətlə yetirdilər. Heç demirəm dövlət məmuru, öz şəhərlərindən, öz qanlarından, öz qonşularından birisiydi o polislər. Onları qətlə yetirdilər. 2 həftədən çox İranda imam cümələr danışdılar. Adam yığalar, gətirələr Təbrizdə sifarətin qabağına, Azərbaycan Cumhuriyyətinin konsulgərlığının qabağına, konsulosunun qabağına və etiraz edir. Sipah pasdarandan, ittilaatdan, Niruy intizaminin yanı polisin ittilaatından, oradan, buradan topladıkları bəsisdən filandan 200-300 nəfər adamdır. 2 həftədən sonra tamam radio televizyonlar əllərindədir, tamam ittilaiyyələr verdilər, yazdılar, dəvət elədilər, ittilaiyyə verdilər, gələnə bir birə təşviq verəcəyik, gəlməyəni təmbih eləyəcəyik, filan bəhman, sərbazdı, mərbazdı, yığdılar, gətirdilər, ona cəmən 200-300 nəfər gətirdilər. Haradaydı bu 200-300 nəfər, o imam cümələr, o günlər ki, Azərbaycanı Ermənistan işğal edirdi. Haradadılar bu Azərbaycanlı Fars məsləkli şiələr, o günlər ki, Rusiya bombaran elir müsəlmanları. Çeçəndə. Geçən həftələrdə Günas TV-dən eşitdiniz ki, bir Fars ayətullahı, Ayətullah Həmədani adında cuya bir fətva veribdir və orada deyib ki, Çeçənləri niyə məhkum eləmirik? Çünki ruslara ehtiyacımız var, bombəton düzəldincən, ya bu şehrin mürbahın yola salıncan, nəcür elə belə, filan biləxərə biz onu məhkum eləyə bilmərik indi, məsləhət deyil. Yəni, İslamın məsləhətin bir olmamaz bir şeyə ki, olmadı da bomba atom məsələsi, ona qurban verdilər. Sonra da bir bəyanə yazın, yox, belə bir şey əsləm verməyibdir. Cəlib budur, necə bir yerdə fətva verməsə, dedi, üzrü bəttərəz günah nədir? Günah iki üzrüdən də pisdir. Yəni, nə? Yəni, bu, adam indi deyir, istir deyə ki, yox, mən fətva, belə fətva verməmişəm.
əslində fətva verməmişəm ki, müsəlmanlar ruslar niyə öldürürlər? Niyə çinlilər, türk müsəlmanları öldürürlər? Fətva verməmişəm. Mən fətva verməmişəm ki, Suriyədə müsəlmanları bombardıman eləmək, onları öldürmək haramdır, onların qabağında cəhad eləmək lazım. Bir ayətullah, fars məsləkli şiə ayətullahı fətva verməyib ki, Qarabağın azadlığı üçün cəhad lazımdır. Qarabağdan difa eləmək üçün fətva lazımdır. Bu adamlar ki, fars məsləkli şiələr ki, bilənləri yığışmışdır Azərbaycan konsulluğunun qabağına, Təbrizin vəliyyəsində. Bunlardan bir soruşun da, soruşun. Olan, hardaydınız müsəlmanları qətli amirin? Bir müsəlman dövləti tapılıb, Rus məmləkətinin qabağında durub, onun təyyarasını salıbdır. Fars midyası, fars məsləkli insanların tamam midyaları çönüblər türk zidli xəbərlərə. Güya ki, onlar Rusdular, Farslılar, Fars məsləklilər Rusludular. Bizlər türkük. Yəni, onlar İranlı deyirlər, özlərini İranlı bilmirlər. Özlərini Rus bilirlər, Rus toplumdurlar. Fars məsləklik bu cür olur. Fars şiəliyi belədir. Dünyada səni deyir ki, sən gedirsən, bir odasan bir komünist adamın yanında. Allahsız bir adamın yanında, müsəlman və şiənin ziddinin yanında. Həmən Rusiyyə ki, dünənə can, onun bombi ilə Təbriz bombaran olur. İranın o bir şəhərlə bombaran olur, bizim o bir şəhərlə məsələ yox. Həmən Rusiyyə ki, onun tüfəkləri ilə, onun topu ilə, tancı ilə, bombi ilə, muşəki ilə bizim uşaqlarımızı cibhələrdə öldürürdü. İndi tamam fars məsləkli insanlar və farslar durublar o Rusiyyənin arxasında. Bu insanın dünya fikrindir. Öz qardaşlarını tərk edir, öz bacılarını tərk edir, öz dildaşların, öz dindaşların, öz qandaşların və öz qardaş bacılarını tərk edir, gedir düşməninə sığır. Sığınmaq, pənahəndə olmaq. Düşməninə sığınır. Düşmən kimdir? Fars insanı və fars məsləkli insan düşməniz. Biz onlara deməmişik, biz onlara görsətməmişik ki, biz sizinlə düşmənik. Onlar bizə görsədiblər ki, biz farslar, türklərlə düşməndilər, türk bilirlər. Bizi məcbur edirlər, indi özümüzdən difaya qalxmışıq. 100 ildən sonra özümüzdən difaya qalxmışıq. Əlbəttə, bu 100 ildə də atalarımız bekar durmayıblar. Hər fürsətdə savaşa gedir. Sabahları 21 Azər bilirsiniz. 21 Azər rəhmətlik Pişəvərinin inqilab günüdür. Pişəvərinin özünün və Azərbaycanın milli inqilab günüdür. Bu inqilabın mənasını demişik. İnqilabın mənası, düşüncəsi budur ki, bir sistem çevrilir bir ayrı sistemə. Ayətullah Şərif Mədarinin də sözü elə budur Xumeyninlə. Hələ bu günlər bir yerdə oxuyurdum ki, Azərbaycan tək mərcbər şah deməyibdir, ölüm olsun şaha deməyibdir. Bəlkə elə həman zamanlar ki, qanun əsasiyə etiraza çıxıblar, qəbul eləməyiblər Ayətullah Şərif Mədarindən, Azərbaycandan himayətə millət tökülüb xiyabana. Xiyabanlarda mərcbər Xumeyni səsi gedirmişdir. Bunu da bu günləri bir yerdə oxuyur. Heç mən bilmirdim ki, əlani şəkildə ölüm olsun Xumeyniyə deyiblər. Təbii ki, Xumeyni ondan sonra Azərbaycanda bu qədər düşmənçilik eləyəcək. Və çalışacaq da Azərbaycan mollaların pulundan, qorxu ilə, məqamından ala öz yanına, sonra da elə ki, eşcəyi körpüdən keçdi, onların hamısını işdən ata kənara. Xəlx halini dağıtdı, Musəvini dağıtdı, Ərdəbilini dağıtdı, yəni o mollalar kişirdi, onların hamısını, Meşkinini dağıtdı, nə bilim, hamısını atdı kənara. Bir iddəsində öldürdü, qazi idi, nə bilim.
mədəniydi, filan idi, bəhmandı, bunlar da öldürür. Furqan qrupunun adına qoyaraq öldürdü. Furqan qrupu da mollaların, Tehran mollalarının mədrəsələrində çıxan qrupu. Onların əmri ilə. Amma Azərbaycan mollalarının, onlar ki, onların dərdinə dəyməzdi, yavaş-yavaş onları da qoydu hamısını kənara. Çünki Azərbaycan mollası onun lazımı deyildir. Sadəcə Ayətullah Şəriət mədarinin qabağında 4-5 mollanı tutsun, görsəsin ki, vardı. Gəldi savadsız mollaları, zəif mollaları çəkdi öz yanına. Sonra da ki, işi körpüdən geçdi, hamısını işdən saldı işi. İndi görün, bir dənə Ayətullah var iş üstə, ədliyədə, dövlətin başında yoxdur. Bu, həman təsviyyə hesabdır ki, tarixən başlanıbdır. Yəni, Türk mollası heç vaxtından Fars mollası ilə bir yerdə işləyə bilməz. Fars mollası onu görməz, çünki o, onun düşmənidir. Necə ki, ordu da bu cür oldu. Orduda, Ərteşdə də, Sipahipasdaranda da, Bəhsistə də siz bir dənə fərmanda itaxın ki, Türk olsun. Yuxarı səviyyədə, aşağı səviyyədə bir qurdanın, qurhanın, nə bilim, tipin fərmandəyi Türkdə o dərdə dəyməz. Sipahipasdaranın fərmandəyliyində, Vizarət-i Difanın fərmandəyliyində neçə Türk var? Məsələn, 4 dənə, 5 dənə, 10 dənə bunun Fərmandehliq şurası var. Orada neçəsi türkdür? Yoxdur. Çünki Fars bir insanın örgəşdiyi budur. Türk düşmənim demək. Bunu Firdevsi zamanından soxublar bunların zihninə və bunlar buna inanıblar. İndi sən mən buna inanmasaq, bunları bilməsaq, daimən onların xidmətində olacaq. Onların xidmətində olub millətimizə xiyanət edir. Bizim bir çoxumuz xiyanət yolundan gəlmişik bu tərəfə. Yəni, millətimizə xiyanət eləyə-eləyə düşünmüşük ki, nəhayətə baba, gəl hürru. Necə hürru getdi, imam senin qabağın kəsdi, apaldı, kəlbələr sövmə, amma axir dəqiqədə dedi ki, Ağmət Bəxeyru, getdi ya Hüseyin, bu elə ki, sənin qabağında birinci şəhid məndir. Təbii ki, Azərbaycan insanlarından bu intizarımız yoxdur ki, hamısı bir gecədə ayılsınlar. Bunun üçün də Azərbaycan insanına torpil təhqir əslən gələk olunmasın. Çünki bunların bir çoxu çörəkləri üçün Farslara işləyir. Bilirsiniz, hər kəsində çörək oradan çıxırsa, ora bəfadar olmalıdır. Yoxsa orada onu işlətməzlər. Amma o həmvətənlərimiz ki, orada dövlət idarələrində işləyirlər, hər yerdə işləyirlər. Onlar eləyə bilirlər, dövlət yerində iş üstündə olanlar qanun icra eləyirlər. Oradan çıxdılar, qanun qaldı idarə. O fikir qaldı idarədə. Azərbaycancılıq fikrini eləyə bilirlər, özləri ilə daşısın. Hətta qanunlara belə Azərbaycanlıq fikrinə baxmaq olar. Azərbaycancı fikrinə baxmaq olar. Deyirlər, get baş gətirsən, gedib papaq gətirərsən, onlar... Amma desələr, sən get papaq gətir, gedirsən, baş gətirəsən, onlar farsçılıq. Fars məsləhçılıq. Hər halda, sabahları 21 Azər. Bu 2-3 gün ki, içindəyik çox ciddi günlər. Dünənləri Azərin 19-u. Ayətullah Şəriət Mədarinin demək olar son ac elamiyyəsinin günü. Geçən həftə başladıq o elamiyyəni oxumağa, 10-un günü. Bir elamiyyəni bugün Kamil qutaracaq, görək ki, Ayətullah Şəriət Mədarı gələcəyi necə görür. Bu günləri Azərin 20-sidir, sabah 21-dir. Sabahları Azərbaycan tarixinin və hətta bölgə tarixinin əsrarəngiz, yap belə tarixdə ən çox səs salan insanının hükumət yaratdığı gündür, inqilab gündür.
inqilab mənasını deyirdim, getdim gör hardan hara getdim. İnqilab mənası bu olur ki, bir hökuməti, bir sistemi kamil halda çevirir. Dünənə can, bir dənə İran var idi, bir dənə diktatorlu sistem var idi ki, orada Fars sistemi hakim idi, hər şey Fars məsləkliyi əsasında idi, dil də Fars məsləklik, din də Fars məsləklik, Nəjat da Fars məsləkçi, hər şey Fars məsləklik üstündə idi. Bir dənə adam tapılır, bu adam Seyyid Cəfər Pişvəri. Bu Seyyid Cəfər Pişvəri birdən-birə gəlib orada hükumət qurmur. Rıza Pahlavi dövründə illər boyu zindanda qalır. Diqqət buyurun. Bu adam əgər bir inqilabi və Azərbaycançı deyil, Rıza Pahlavi dövründə niyə Rıza Pahlavi bunu tutur salır zindana? İllər boyu zindanda saxlanır. Əgər səhv eləmişsən, ilin dəqiq deməyim, amma fikrim 10 ildən çoxdur. Zindanda qalır. Yəni 10 ildən çoxdur, amma dəqiq deyə bilmirəm neçə ildir. 12 ildir ya 22 ildir, onu yadım deyə. 12 ildir. Hər halda o mühüm deyil, mühümü budur ki, bu adam bir uzun zaman Rıza Pahlavi zamanında zindanda qalıb. Niyə zindanda qalıb? Bu Rıza Pahlavi ilə və Farslığın siyasəti ilə müxalif olmuşdur da zindanda qalıb. Yəni Rıza Pahlavi kimi zindana salardı? O adamı ki, Farslıq və Fars məsləkliyi ilə müxalif. Onun Türk hakimiyyətini yıxmışdı. Hər kəs Türk hakimiyyətinin tərəfdarı idi, Qacarın tərəfdarı idi, Türklərin tərəfdarı idi, onları salırdı zindana. Seyyid Cəfər Pişvəri bir uzun zaman zindanda qaldı. Mühakimə olub zindanda qaldı. Və zindanda yazılar yazıldı. Bu mühüm müdür? Yəni, bizim bəzi dostlarımız zindanda yazı yazırlar. Seyyid Cəfər Pişvəridən örgəşmiş. Mən özüm də yazmışam. Sonra zindandan elə ki gəlirlər xaricəlilər. Farsistanı, İranı işğal edirlər, Rıza Pahlavini mindirirlər cəmiyə, aparırlar. Türklər gətirən əlmasları, zatlarında bir teydadı Rıza Pahlavini oğurur, aparar, onu da əlindən alırlar, vermirlər onu. 3-4 gün İran adında bir məmləkət əsla yoxdur, çünki işğaldadır. Hətta payitəxtdə belə Nə şah var, nə dövlət var, nə polis var. Heç zət yox. Tehran adlanan bir yerdə də belə polis yoxdur. Hamısı xarici. Bir dərə məmləkət bölünüb də Alman kimi ki, necə bölündü şərqi qərbiyə, şərqi ruslar götürmüşdülər, şurəvilər götürmüşdülər, qərbi də qərbilər Amerika falan götürmüşdü. İran da o cür bölünmüşdü. Şərqinə, şumalla cunuba bölünmüşdü. Tehranın bir hissəsi ilə tamam cunub tərəflərin ruslar, ingilislər, O birisi tərəfində ruslar işğal eləmişdi qalanını. Və burada əslən bir məmləkət bir neçə gün əslən bir dünyada tarixdə yazılmır. Burada bir İran var. Məmləkət nədir olar? Məmləkətin dövləti olar, qoşunu olar, idarəsi olar, sistemi olar. İşlər buna deyirlər məmləkət. Niyə indi biz Azərbaycan məmləkətindən danışanmırıq və bu rəsmiyyətə yoxdur? Azərbaycan topraqlarından danışırıq. Azərbaycan tarixi imperatorluqlarına danışa bilirik. Amma bu günləri Güney Azərbaycan siyasi dövlətindən danışamıq. Çünki bu gün siyasi dövlətimiz yoxdur bizim orada. Bu günləri bizim siyasi qrupumuz yoxdur orada. Bu gün biz millətük, amma dövlət deyil. O günləri də İran adında olan bir dövlət yox idi. Bu tarixdə bəlkə ikinci, üçüncü dəfə idi ki, əslən, bu coğrafiyada dövlət yoxdur, bir ayrı dövlət var. 3-4 gündən sonra bunun oğlunu gətirirlər üçlükdən. Orada yazıblar ki, özləri yazıblar, nə qədər ağlı yerindən sonra, sıf yerindən sonra, nə qədər şəkər yiyəndən sonra vəfadarlıq elam edir ingilislərə, ondan sonra gətirirlər, qoyurlar oğlun, Məmməd Rıza Pahlavini qoyurlar üçlükdən. Dövrdən sonra intixabat olur. Seçkilər olur. Bu
seçkilərdə Seyid Cəfər Pişəvəli Azərbaycandan seçilir və birinci nümayəndə seçilir. Yəni hamıdan çox rəyi Seyid Cəfər Pişəvəli gətirir. Tehranda bunun Azərbaycançı olduğu üçün, Azərbaycan və türklükdən difa elədiyi üçün və keçmişdə də türklükdən, Azərbaycançılıqdan difa eləyib zindana düşdüyü üçün məclisdə farsçılar və fars məsləkçilər bunu rədd edirlər. Sən nümayəndə ola bilməzsin. Aha, sənə nə rəddi var? Bir millət bir adamı seçibdir. Sən nə karəsən bir millətin seçdiyi adamı deyəsən ki, mən səni qoymuram məclisə. Bu da bir sistemdir. Ha, caribdir. Millət seçir, göndərir məclisə. Məclisdə otururlar, nümayəndələr özləri deyirlər ki, kimi qəbul edir, kimi qəbul edir. Elə indi də bu sistem qalır İranda. Ha, diqqət buyurun. Elə bu sistem indi də qalır. Təsvib etibarnamə ki deyirlər. Yəni, bir nəfərin etibarnaməsini nümayəndələrə təsvib edirlər. Nümayəndə nə çarədir? Millət seçibdir. Bunu da, siz haqqınız yoxdur. Təsvib edəsiz, rədd edəsiz. Amma fars məsləki sistemdə görək Cəfər Pişəvəli atılsın işi. Cəfər Pişəvəli Ayətullah Şəriət Mədariyə tayin bir fürsəti gözləyir. İndi Ayətullah Şəriət Mədariyə ilə Cəfər Pişəvəliyin də fərqini deməliyəm sizə. Cəfər Pişəvəli bir fədai, onun üçün bir ərtiş düzəldir, adın qoyur fədai, Azərbaycan fədaisi. Bir ordu düzəldir ki, onun Azərbaycan fədaisi və özü də bunun başındadır. Özü də nəhayətdə bu yolda can verir. Həm də kommunistlərinlə, həm də sığındığı yerdə. Azərbaycan fədaisi. Yəni, bu adam canını götürübdür, ya Azərbaycanı azad eləyəcəm, ya da Azərbaycan yolunda öləcəm. Necə ki, həm qətarların, yoldaşları, mübarizləri, tamam şəhərlərdə, kətlərdə, illərdə, obalarda ona qoşulanlar, onun yoluna inananların hamısı bu cür gəlir. Bunun üçün də o zaman ki, ruslar, ingilislər əl-ələ verdilər faslarına, və istədilər Azərbaycan hakimiyyəti, milli hakimiyyəti. Aha, bu milli hakimiyyət, niyə milli hakimiyyət buna deyiruq? Niyə inqilab deyiruq? Buna görə ki, fars məsləkli sistemi yıxdı. Yəni, Azərbaycan topraqlarını ayırdı. Coğrafiya cəhətindən, coğrafiya, torpaq bağlığı, bağımlılığın belə İrandan ayrıldı. Aha, İran ora, Azərbaycan buradır, deyə. Mən baxırdım, Seyid Cəfər Pişəvərinin ordusunun bayraqlarına. Çünki bu ağqərə filmlərdir. Rəngi bəlli deyil ki, üç rəngdir, amma bəlli deyil nədir. Amma vəsətdə ki, bir dənə Şir Xurşud deyirdilər də, şirinə o gün əlaməti, o yoxdur hərçəndə. Demirəm ki, o türklük sembolu deyildi. Amma tüm farslar onu çıxıblar. Bu pərçəm ki, bu günləri vardı içində vəsətdə bir siklərin əlaməti vardı. Xumeyni əlaməti deyil. Hindidən gəlmədir əlamətdir. Allah adı deyil. Bu əlamət əlamətdən qabaq onun yerində bir şer var idi. Şer şiəlik əlamətidir. Çünki Əsədullah deyirdilər Həzrəti Əliyə, yəni Allahın şeiri. Onun əlaməti neydi? Onda bir qıbıcı var idi. Üstündə də bir dana gün çıxırdı. Bu dostlarımızın buyurduqlarına əsasən, mən bunu təhqiq eləməmişəm, dostlarımızın təhqiqinə baxaraq, türk tarixinin, türklərinin bayrağıdır. Amma bu günləri İrançılığı təmsil edir. Bu günləri farsçılığı təmsil edir. Yəni, o bu günləri türk sembolu deyil, fars sembolu. Pişəvəli bunu bayraqdan götürür. Çünki fars sembolu. Atır kənara, bax, bayraq yaratdı. Bayraqda farslığı atdı kənara. Fars simbolu getdi. Burada şer ilə o Şirxurşid əlaməti simgəsini atdı şey. Torpağı ayırır. Aha, bura Azərbaycan, orada Farsistan, ora Kürdistan, ora. Yəni, sərhəddət qurur. Kiçik də qursa qurur. Yəni, böyüklük, kiçikliği mühüm deyil. Mühüm budur ki, sərhəd qurur. Yəni, bu elam istiqlal edir. Qoşun qurur. Qoşun Tehrana bağlı deyil.
İcazə buyurun. Bu bəhs üçün uzun çəkəcəkdi. Bir qıssa ara verək. Qıssa aradan sonra xidmətinizdə olun. Bu bəhsi davam verək. Ayıqla şəriyyət mədəliyinə də bunu müqayisə edəcək. Bir neçə dəqiqə sonra xidmətinizdə. Buyurun.